Ağstafada müasir dilbaz atçılıq kompleksi yaradılıb. Azərbaycanda dilbaz atları ən qədim at cinslərindən biridir. Bu cins atlar istər idmanda, istərsə də minikdə, yükdə və yüngül qoşuqda istifadə olunub. Dilbaz atları hazırda xüsusi qayıq və müasir tələblərə cavab verən şəraitdə bəslənilir. Gördüyünüz kimi Ağstafa rayonunda ən müasir tələblərə cavab verən 200 başlıq Dilbaz atçılıq təsərrüfatı kompleksi yaradılıb ki, bu kompleksdə də atçılığın inkişafı üçün hər cür şəraitlə təmin olunub. Atların bəslənməsi üçün 15 hektar ərazisi olan yeni kompleksdə tikilib. Burada ofis binası, qapalı yem anbarı, çamaşırxana tövrələr və digər tikillər var. Kənd Təsərrüfatı Nazirliyinin Azər Aqrar Dövlət İstehsalat və Emal Birliyi Məhdud Məsuliyyətli Cəmiyyətinin tərkibində olan Dilbaz Atçılıq Təsərrüfatının rəhbəri Səlimxan Gülaliyev bildirib ki, indiyə dək atların baş sayıda və inkişaf etdirilməsi diqqət mərkəzində idisə, indi bu sayədə dövlət tərəfindən göstərilən diqqətin nəticəsi olaraq keyfiyyət göstəricisinin yüksəldilməsi istiqamətində işlər görülməkdədir. O vaxt hazırda 103 baş atımız var idi. Həmin yerdə cənab prezident qərar qəbul elədi ki, Ağdam atçılığında tikilən kimi burada da onun kimi kompleks tikiləcək. Biz bunu arzularda, xəyallarda belə bir tikili arzuluyorduq. Avropa üstündə belə ondan da yüksək səviyyədə böyük kompleks, Ağ şəhər kimi qiymətləndirən bir şəhərət yaratmasına biz mən atçılar adından, bütün atçılar adından Hörmətli prezidentimizə dərin minnətdarlığımı bildirirəm və söz verirəm ki, prezidentimizin bizə göstərdiyi bu ehtimat, bu qayğını biz cavabsız qoymayacaq. Özümüzün işlərimizlə bu dilbaz atlarını, köhnə şöhrətini özünə qaytarmaqla biz cavab verəcəyik. Atlar xüsusi təyin edilən qrafiklə bəslənilir. Onlara təcrübəli atçılar tərəfindən qulluq göstərilir. Çıdır meydanlarında da dilbaz atlarının uğurları var. At üstü çövkən milli oyunlarında iştirak üçün komandada formalaşdırılıb. Dilbaz atları 1738-ci ildən başlayaraq bugünə qədər seleksiya nəticəsində təkmilləşdirilib, cins halına salınıb. Burada 60 başlıq Avropa səviyyəsində tikili, onların içərisində atçılığın bütün şəraiti, özdə atın özünün çimizdirilməsi, atın özünün mayalanması, atın özünün müəyyən işlərinin tibbi müayinəsini aparmasının hər cür şəraiti yaradılıb. Ondan sonra o tərəfdə iki dənə töylə restorasiyonu, onları da günün tələbinə uyğun. Hazırda atçılıqda elə bir iş qalmayıb ki, onu burada qurulmasın. Bundan əlavə camaşırxana qurulub, yəqin ki, fəhlərin o hələ işə tam işə sala bilməmişik. Bəlilərin paltarının yüyünməsi, özlərinin yüyünüb təmizlənməsi çox yüksək səviyyədə. Qeyd edək ki, Prezident İlham Əliyevin Sərəncəmi ilə Ağstafa rayonunda dilbaz atçılıq təsərrüfatı üçün yeni kompleksin tikintisinə 5 milyon 30 min manat vəsait ayrılıb. Kompleksin tikintisi və istifadəyə verilməsi cins atların yetişdirilməsinə, onları beynəlxalq sərgilərə və yarışlara çıxarmağa imkan yaradacaq. Eyni zamanda bölgədə turizmin inkişafına da töhfə verəcək. Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Ağstafa.